Ne yok şu maşın azdı burada. Oy Allah, oy Allah. Kardeş ne yiyor? Gedirəm işə. Səbəbi də odur ki, iş yoldaşımızın ad günüdür. O bizdən nisbətən yox. Evi uzaq olduğuna görə o saat 8-də gəlir, 5-də çıxır. Bir də 8-dən əvvəl gedirik ki, supruzuk. Ay da burada mən burdan keçəndə mənim elə üzümə bir şey deyir. Keçəndə gözüm qızarmış. Şişmişdi gözüm bu. Nə yaxşı, o maşın azdı burada. Ay Allah, ay Allah. Buranın da belə keçməyi var imiş qədərdə. Deyəsən göz dəydi. Ona bax, ey. Uy, blö, otomat xəstədir. Tuturduq yeri niyə elədi içində o? Heç nədə yox idi qabağında. Yox, yollar necə başa varmış. Tozla getməyək, təmiz yerlə gedək. Asfaltdakı rəng dəyişikliklərinə diqqət eləmək lazımdır. Gedirik, gedirik. Azadın maşın yoxdur. Uy, bilet nömrəsi. Vaxt hesablama bacarığım qəşək. Neçədir bu? 7, 6... 5, 4, 3, 2, 1. Bu svetofor yandırır, buna niyə vaxt qoymamış? Məsələn, rəyət olmamış. Kör oldum. Kör oldum. Kör oldum. Sakin ol. Kör oldum. Kör oldum. Yine kör oldum. Ben size görüyorum. Bizde o kayda var. Skalbas dayananda hamı dayanmalı. Yok da. Bugün mesaimiz tez başlıyor. Güvenim, servetime alma. Gir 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 gir. Ayolga bakamamıştım. Şey diyeyim. Skor satıyorum, söndürseydim ya. Diri. Zehre gireyim ondan. Hey baby. Ellik taşlar.
Öldüm. Altı yüz. Dayıda diyorsan 600 başa düştü. Gel gir. Evet, et satarsan. Altı yüz. Bir gün sevinç bizim olar, o var bizim bir sabah. Kardeş ne yer ha? Reyadan bir şey vermiyorum oğlum. Yaşa bu. Səsdir bras. Bir silindir eləməyin də elə şey. Heç can qəşən olmuş. Sevirəm də mən bu şey, bu işi. Bike. Motorcycle. Motorcycle. I don't have a motorcycle. I love this. I want everyone how to do this. I'm an Indian. Don't tell me what to do. Hey. Bundan gel. Hey, havaya ne olmuş bunun torunuza? Ben öldüm, bundan gel. Ne yapıyorum valla? Bax, nəyə girdin indi ora, bax. Hə, nə əld elədin? Çıxıcam illərə.
Ağrıyı sessiz söyledi. Sana var mıydı sana? Sana var mıydı sana? Ne zaman oldu? 600. Sessiz hissettiğinizin dünkü var. Ne zaman bir şey istesem bana veriyorlar. Koca bir saçma. Yolu görmem. Bildirsem hatalarda